Tərcümə etdiyim hekayələrdən biri belə adlanır. Kartof, yumurta, yoxsa kofe dənələri? Hekayənin sonunda sizə belə bir sual veriləcək. Sizcə siz bunlardan hansısınız? Kartof, yumurta, yoxsa kofe dənəsi? Günlərin birində bir qız atasına həyatının çox çətin olduğundan şikayətləndi və bundan sonra nə edəcəyini bilmədiyini söylədi. O artıq mübarizə aparmaqdan yorulmuşdu. Qıza elə gəlirdi ki, çətinliklər bir-birini əvəz edir. Həyatında heç bir şey yolunda getmir. Aşpaz işləyən atası qızını mətbəxə apardı. O, üç qazanı su ilə doldurub, hər birini sobanın üstünə yerləşdirdi. Qazanlarda su qaynamağa başlayanda, onlardan birinə kartofları, ikincisinə yumurtaları, digərinə isə kofe dənələrini əlavə etdi. Daha sonra isə qızına heç bir söz söyləmədən onların qaynamağını gözlədi. Atasının nə demək istədiyini anlamayan qızı ufuldayaraq səbirsizcəsinə nəticəni gözləyirdi. 20 dəqiqə sonra o sobanı söndürdü və kartofları, yumurtaları ayrıca kasaya qoydu. Kofeni isə bir fincana süzdü. Qızına çevrilib soruşdu. Qızım, indi sən nə görürsən? Qız tələsik cavab verdi. Nə görəcəm ata? Kartof, yumurta, bir fincan kofe. Yaxın gəl, atası dedi və kartoflara toxun. Atasının dediyi kimi də elədi. Kartoflara toxundu və gördü ki, yumşalıblar. Daha sonra qız yumurtaların qabıqlarını soydu və gördü ki, yumurtanın içi bərkiyib. Nəhayət atası qızına kofe içməyi təklif etdi. Kofenin ətri qızın simasına gülüş bəxş etdi. Ata, sən bununla nə demək istəyirsən? Atası izah etməyə başladı. O dedi, görürsənmi qızım, kartof, yumurta və kofe dənələri hər üçü eyni şəraitdə qaynadı. Amma hər biri fərqli reaksiya göstərdi. Kartof əvvəlcə bərk idi. Suda qaynayandan sonra yumşaldı və zəif oldu. Görürsən, yumurta bişməmişdən qabaq asanlıqla qırılırdı. Amma qaynayandan sonra içi bərkidi. Kofe dənələri isə tamamilə fərqli reaksiya göstərdi. Onlar suya düşən andan etibarən suyun rəngini dəyişdirdilər və yeni bir şey yaratdılar. Qızım, indi səndən soruşuram. Səncə sən bunlardan hansısan? Sənin qapını çətinliklər döyəndə necə münasibət göstərirsən? Kartof, yumurta, yoxsa kofe dənələri kimi? Ata demək istəyirdi ki, həyatımızda nə olursa olsun, bizim ona olan münasibətimizdən asılı olaraq hər şey dəyişə bilər.